Benim aslında genç şair dostlarım çoktu. Vasif Yoraboğlu bir şiir var. İstedim onu seslendiririm. Çok hoşuma gelir o şiir. Kadın var ki özü şiir içimidi. Min tərif söylesem yine az olar. Möcüze kimidi, sehir kimidi. Kadın var ki ona şiir yazırlar. Kadın var ki özü şiir kimidi. Güzel. Qalbine toxunma, sən qədrini bil. Könüllər sevgisiz erkən solurmuş. Qadın gözəlliyi daşqaşla deyil, qadın seviləndə gözəl olurmuş. Qadınlar tanrı tək qoy böyük olsun. Dünyanı güldürər üzü güləndə, daş deyil əlində ağır yük olsun. Bir çiçək götür gəl evə gələndə. Gözləyər sən evə gec gəlsən əgər. Gözünü bir qırpım yumacağı yox. Biraz diqqət istər, sədaqət istər. Bir ayrı diləyi umacağı yox. Qoymayaq arzusu qalsın yarıda. Qadın həyat verir, həyat bitirir. Nə yaxşı dünyaya qadınları da, nə yaxşı dünyaya qadın yatırır. Şiir, gözəl şiirdir. Vasif Zəhrəboğlu bizim gənc şairimiz, sedatlı şairimiz, bizim dostumuz. Gözəl şiirdir. Onun şiiridir. Çox elə qadın.